Böyle fırsat bir dele düşmez. Məni dalaşmağa sən məcbur edirsən. Oyun bitti Bəhruz. Sən uduzdun. Bağışla məni. Bağışla ki, mən sənin toy günündə səni tək qoydum. İndi də ailəm dediyim insanların gözü qabağında toy günü niyə məhz belə elədiyimi açıqlamaq istəyirəm. Sevgilisine gözü kəmirsən də axırına. Bilirəm sənin kimi. Sən deyəsən, mənim nə qədər ciddi olduğumu görmürsən. Birincisi, bu qədər köbud olmaq məcburiyyətində deyilsən. İkincisi, mən sən belə necə sevə bilərəm? Sevəcəksən. Həm də çox sevəcəksən. Biraz yavaş ol. Xalım görüb eşidər. Ondan sonra da sən mənim üzüm görməyəcəksən. Bu saatdan sonra heç kim, heç nə vecimə də deyil. Bağışladım mən. Bağışdı. Amma... Hələ də üzvü güldürə bilmirəmsə, deməli, bağışlamamsan mənə. Hı, nə olub? Tural, atam bizi bilir. Eşidirsən, deyirəm, atam bizi bilir. Bir dəqiqə, necə yəni bilir? Bilmirəm də, bilir. Özdə, ən pisi də bilsən nədir? Nə? Sən mən necə formada yanaşırsan ki, atam bizi... Atam bizi çox tərbiyəsiz formada bilir.